Bismillahirrahmanirrahim. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Artıq bir neçə dərsdir ki, vasıl həmzəsinin Quran-ı Kerimdə düzgün istifadə qaydalarını öyrənməyə çalışırıq. İnşallah bu dərsimizdə də vasıl həmzəsi ilə bağlı bir neçə mətləb var ki, inşallah onları siz əzizlərin nəzərinə çatdırarıq. Quran-ı Kerimdə 6 kəlmə var ki, onları biz burada yazmışıq və əlbəttə hər birinin inşallah düzgün oxunuşunu da siz əzizlərin nəzərinə çatdırarıq. Bu kəlmələrin zahiri görünüşü bizə elə görünür ki, yəni əvvəl öyrəndiyimiz qaydalara söykənərək o qaydalar üzrə biz oxumaq istəsək, burada biz bunu damma ilə oxumalıyıq. Çünki vasıl həmzəsindən sonra İkinci hərfin hərəkəsi dammədir. Amma kəlmənin əslinə biz nəzər salsaq, baxırıq ki, kəlmənin əslində vasıl həmzəsindən sonra ikinci hərfin hərəkəsi kəsrədir. Deməli, biz əgər oxunuşa buradan başlasaq, biz kəsrə ilə oxumalıyıq. Yəni, iqldiyu bu cür. Bu kəlməyə biz Yunus surəsi 71-ci ayədə rast gələ bilərik. İkinci kəlməyə baxaq, Hicr surəsi 65-ci ayə, burada da yenə eynən bu qaydadır. Vasıl həmzəsindən sonra ikinci hərfin hərəkəsi dammədir, amma kəlmənin əslində isə kəsrədir. Deməli, biz bunu kəsrə ilə oxumalıyıq. Əlbəttə, bu nə vaxt olur? Vasıl həmzəsi ortada olarsa, yəni bundan əvvəl hətta bir hərf belə olarsa, bu zaman biz qaydamıza uyğun oxuyuruq. Yəni, vasıl həmzəsi oxunmur, özündən əvvəlki hərəkə, özündən sonraki hərfə birləşir. Sonra Kəhf surəsində 21-ci ayədə bu kəlmə ilə rastlaşırıq. Yəni, Quran-ı Kərimdə kəlmələr bu cür yazılır, görünüşləri bu cür olur. Amma oxunuşumuz bu cür olmalıdır. Yəni, əlbəttə buradan oxunuşa başlasaq. Sonra Taha surəsi 64-cü ayə. Burada da yenə vasıl həmzəsindən sonra 3-cü hərfin hərəkəsi dammədir. Amma kəsrə ilə oxunmalıdır. Əlbəttə bu kəlməyə dərsimizin sonuna yaxın bir daha qayıdarıq. Sad surəsi 6-cı ayədə baxırıq, yenə bayaq dediyimiz qaydadır, amma kəsrə ilə oxunmalıdır, çünki kəlmənin əslində olan ikinci hərfin hərəkəsi kəsrədir. Sonra Saffət surəsi 23-cü ayədə bu cür bir kəlmə ilə rastlaşırıq ki, burada da vasıl həmzəsindən sonra ikinci hərfin hərəkəsi dammədir. Biz bunu damma ilə deyil, kəlmənin əslinə nəzər salırıq. Burada kəsrə var. Kəsrə ilə oxumalıyıq. İhdiyu bu cür. Əlbəttə bir misal da burada birinci misalımızı gətirmişik. Yəni Yunus surəsi 71-ci ayədən. Əlbəttə ayənin 3 nöqtə burada, 3 nöqtə burada yazmışıq ki, ayənin əvvəli də var, ardı da var. Deməli, biz əgər oxunuşumuzu davam etdirsək, bu cür oxumalıyıq. Bismillahirrahmanirrahim. Ayəni oxuyuruq. Thumməqdu, yəni qaydamıza uyğun vasıl oxunmadı, vasıl həmzəsi fəthədən bir baş qaf hərfinə keçid aldıq. Thumməqdu, bu cür. Amma biz ayəni oxuyub gəlib burada vəqf etsək, yəni dayansaq, oxunuşa buradan başlamalı olsaq, deməli biz damma ilə deyil, kəsrə ilə başlamalıyıq, necə ki burada qeyd etmişik. Ümumiyyətcə, bu 6 kəlməni dəftərlərinizdə yazın, xüsusi bir yer ayırın, çünki bunlar inşallah gələcəkdə də sizlərə lazım olar. Yəni, biz bunları o məqsədlə yazdıq ki, inşallah oxunuşlarınızda bir sual ortaya çıxmasın ki, bu necə oxunmalıdır, biz bunu bilmirik. Və bir də burada ki, biz yazmışıq, məsələ, surə və hansı ayə. Çox gözəl olar ki, bu kəlmələri Quran-ı Kərimdə, bu surələrdə, ayələrində göstərmişik, tapasınız və hər birini bir neçə dəfə bu iki qayda üzrə oxuyasınız. Necə ki, bayaq dedik, bir əl məsələ oxuyub, vasıl həmzəsi ilə keçib bir baş və yaxud oxuya-oxuya gələsiz ikinci də burada vəqf edəsiz, buradan oxunuşa kəsrə ilə başlayasınız inşallah.
İnşallah dersimizin ikinci hissəsinə başlayırıq. Baxırıq, burada da bu cür kəlmələr var. Bu kəlmələrin də əlbəttə bayaq dediyimiz kimi hər birinin üzərində az da olsa dayanarıq ki, inşallah sizlərə bir aydınlıq gətirə bilək. Burada nə kimi dəyişikliklik baş verir? Məsələ, Şuara surəsi 10-cu ayədə yenə baxırıq, vasıl həmzəsidir. Amma ondan sonra sakin bir həmzə gəlib. Bunun bayaq dediyimiz kimi, əgər oxunuş bu ortada olarsa, bu əvvəl qaydalarımıza uyğun olaraq oxunulur. Amma oxuduq, bura çatdıq, vəqf etdik. Buradan oxunuşa yenidən başlamaq istəsək, biz bunu yə məddi kimi oxumalıyıq. Yəni, iti, iti bu cür oxumalıyıq. İkinci kəlmə Ən'am surəsi 71-ci ayədə rast gəlinir ki, yenə vasıl həmzəsi, ondan sonra gələn həmzə sakindir. Bunu da yenə biz itinə bu cür oxumalıyıq. Üçüncü kəlməmiz Fussilət surəsi 11-ci ayədə yenə bayaq dediyimiz qaydaya uyğun. Sonra Tahə surəsi bayaq bu kəlməni qeyd etdik. Burada da biz itu oxumalıyıq. Əhqaf surəsi 4-cü ayə baxırıq. Quran-ı kərimdə bayaq dediyimiz kimi kəlmələr bu cür yazılır. Amma oxunuşda biz oxuyub gəlib burada vəqf edib buradan oxunuşa başlasaq damməni nəzərdə tutmuruq. Yəni bu kəsrə yə məddi ilə oxumalıyıq. İtuni bu cür. Sonra Tövbə surəsi 49-cu ayədə bu kəlməyə rast gəlirik. Yenə bayaq dediyimiz kimi vasıl həmzəsindən sonra sakin həmzə gəlib. Biz bunu oxumalıyıq. İvən və pəltək. Amma Bəqərə surəsində bir kəlmə ilə biz rastlaşırıq ki, baxırıq burada 283-cü ayədə bu cür bir kəlmədir. Vasıl həmzəsindən sonra sakin həmzə var. Amma burada olan yə dayağı üzərində deyil, vav dayağı üzərində yerləşdirilib. Yəni də biz əvvəl dərslərimizdə demişik, gəlir bu cür amma nöqtəsiz. Bu kəlməni isə biz yə məddi ilə deyil, vav məddi ilə oxuyuruq. Oxuyuruq utumin, utumin bu cür oxunuşu davam etdiririk. İnşallah bu kəlmələri də yenə dəftərlərimizdə yazsaq çox gözəl olar və bayaq dediyimiz kimi surələrin adları və hansı ayədən olduğunu da yazmışıq ki, siz tapasınız, oxuyasınız bir neçə dəfə. Və inşallah bu kəlmələrin, məsələ, Şuara surəsi 10-cu ayəsi biraz nisbət götürəndə kiçik ayə olduğuna görə o ayəni burada yazmışıq və inşallah iki dəfə oxunuş qaydalarını siz əzizlərin nəzərinə çatdıraq. Deməli, burada bir məsələni də siz əzizlərin nəzərinə çatdıraq, sonra oxunuşumuza başlayarıq. Baxırıq, burada kəlmələr olur ki, bu cür həmzə sakin. Burada biz necə oxumalıyıq? Oxunuşumuzu oxuyuruq, amma bu cür bir həmzə sakin ilə olduğu yerdə sanki qısa bir fasilə ilə səsi köksümüzdə, sinəmizdə tutub, saxlayıb, yenidən oxunuşu davam etdiririk. Məsələ, mu-min, mu-min bu cür və yaxud Azərbaycan dilindəki apostrof var, məsələ, kə-nan, sur-ət bu cür. Buna bənzər bir oxunuş olur. Burada da baxırıq, kəlmə var ki, burada yə yazılır, necə ki biz əvvəl dərslərimizdə öyrənmişik, amma oxunuşu əlif kimi oxunur. Bismillahirrahmanirrahim. Və iz nədə, baxırsınız burada, yə deyil, əlif kimi oxundu. Və iz nədə rabbukə Musə, Musə, eynən o dərsimizdə biz elə bu Musa Peyğəmbərin adını da misal orada göstərmişdik. Yə yazılır, amma əlif kimi oxunu, Musə. Burada əsas məsələ, burada inşallah biz çalışaq aydınlıq gətirək. Əgər biz oxunuşumuzu davam etdirsək, bayaq dediyimiz kimi səsi sinəmizdə tutub saxlayırıq azacıq, sonra oxunuşumuza davam edirik. Məsələ, oxuyuruq. Və iz nədə rabbukə Musə ənitil qavmə zalimin. Bu cür. Amma ikinci
bir forma. Yani bugün öğrendiğimiz ki okuyup gelerek burada vakf edirik. Buradan okunuşumuza devam ettirsek bayağı dediğimiz kaydaya uygun. Yani ye meddi ile okumalıyız. Bismillahirrahmanirrahim. Ve iz nâdâ rabbuke Musa en dayandık, vakf etti. Biz kaydamızı biliriz ki burada sukun olur. Sonra buradan okunuşumuzu devam ettiririk. İtil kavme zalimin. Sadakallahul aliyyul azim. İnşallah bu da bayağı dediğimiz gibi Şuara suresi 10. ayadendir. Ayanın tercümesi de bu cürdür ki, bir zaman Rabbin Musa'ya seslenmişti ki, get o zalim tayfanın yanına. İnşallah Allah Ta'ala her birinize kismet etsin. Kur'an-ı Kerim'i təcvid kaydaları ile güzel şekilde okuyasınız ve tercümesini öğrenesiniz ve en esası Allah'ın o kitapta buyurduklarına inşallah əməl edəsiniz inşallah. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.